Ermənistan-Azərbaycan sərhəddində vəziyyət dəyişməyib. Bu məlumatı Ermənistan Müdafiə Nazirliyi yayıb. Nazirlik Ermənistan Silahlı Qüvvələrinin orada əlavə bölmələrinin yerləşdirildiyini bildirib. Qaragöl yaxınlığındakı dövlət sərhəddini qorumaq üçün əlavə qüvvələrin cəlb olunduğunu elan etdik və məsələni hərbi yolla həll etməyə hazır olduğumuzu bildiririk. Ermənistan Silahlı Qüvvələri əməliyyata başlayarsa, Azərbaycan qüvvələri istənilən hərbi əməliyyatlar aparmaq imkanından məhrum olunacaqlar. Yalnız öz ərazilərinə qayıtmaq imkanlarından başqa deyə nazirlikdən bildirilib. Qeyd edək ki, sərhəddə yaranan bu gərginliyin fonunda ABŞ Dövlət Departamenti vətəndaşlarını Ermənistana və Dağlıq Qarabağa getməməyə, Ermənistan-Azərbaycan sərhəddindəki yollardan istifadə etməməyə çağırış edib.